Bax, indi mən sənə burada 245 min dollara olan ev göstərirəm Dubayda. Bura iki otaq, bir yarım otaq, bir studiodan ibarətdir. Bax, sənə birinci yataq otaqlarını göstərirəm. Görürsən də, bax, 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 bu gözəlliyi görürsən, görürük. Pozitiv olmaq lazımdır. Mən buradan investor, yatırım eləmək istəyən insanlara səslənirəm. Bir ev almaq lazım deyil. Burada ən azı 4, 5, 10 ev. Bu 2 gün bundan öncə buradan 19 dənə ev alıblar. Bir nəfər alıb. Görürsüz? Düzdür, onlar balacalardan alıblar. Bir otaq, studio onlardan alıblar. Amma belə iki otaqlılar da alanlar var. Mən də sizə göstərirəm. Bax, bu ikinci otaq, gördüyünüz kimi hər şey özdə burada. Dolce Vita'dandır, brend mebellərdir hamısı. Bax, bu otağın pəncərəsi yoxdur deyə görürsüz. Buranı bunlar otaq kimi saymırlar. Amma bura gördüyünüz kimi otaqdır. Hətta özünün sanuzeli də var. Hər şey ağıllı sistemdir. Ayağı yoluxsudur studiyanın. Və gördüyünüz kimi burada studiyadır. Bütün mebellər burada Dolce Vita'ya aiddir. 00994 55 395 95 09 WhatsApp nömrəmizdir. Dostum, səni gözləyirəm. Burada ev al. Mənlə əlaqə saxla. WhatsApp nömrəmi sənə dedim. Görüşərik inşallah. Hər şey yaxşı olacaq.